İlahi deyəcək, özün getdin tapdın onları, 100%. Yox, edirəm. Haa, inan deyəcək. Vasmoy Martad da bunlar hamısı sənə ondan da artına sən layiqsən. Fədaya xanım. Başa düşürsən, ondan da artına layiqsən. Bu zapislərin hamısını göndərəcəm sənə. Axşama görə də şap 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 telefon. Sən də qoy da, bu fəxr deyə sənin üçün. Usta Hacı mənim Vasmoy Martda təbrik elədi. Başa düşdün. İndi nə sözlərimi deyə bilirsən, deyə. Sözlərim odur ki, Allah razı olsun, Allah canını sağ olsun, sən gözəl insansın, sən həmişə bizə dəstək olmuşsan. Ən həmin məsiz vaxtlarında da həmin dəstək olmuşsan, sən həmin vaxtı mı olacaq? Unutmur, heç vaxt yadından çıxartır, heç bir özünü fərqləyəm özündə. Bizim ailə üçün sən, sizin ailəyə böyük hörmətiniz var. Nə bilim, hər şeyə görə də çox sağ olun, hədiyələrinə görə çox sağ olun. Siz sağ olun, halal xoşunuz. Mən də sevindim ki, sizi burada Sankt Peterburq şəhərində gördüm. Heç olmasa bir loxma çörək kəsdik, bir çay içdik. Özə gözəl bir gündə 7-si Mart. Təqiyyəyim. Qismət varmış da, hə mədə? Bir faiz qismət varmış. Allah var eləsin. Mən bütün dostları babamı buradan salamlayıram.